OPEC Plus iclasının gündəmə gəlməsi neft qiymətlərini artırıb. Səudiyyə Ərəbistanı hökumətinin neft hasilatını azaltmaqla bağlı yeni razılaşmanı müzakirə etmək üçün OPEC Plus formatı çərçivəsində təcili görüş keçirəcəyinin gündəmə gəlməsi neft qiymətlərinin artmasına səbəb olub. Belə ki, bugün London birjasında Brent markalı neftin bir bareli 32,73 ABŞ dollarına, yəni əvvəlki hərəcə nisbətən 7,99 ABŞ dolları baha satılıb. Həmçinin New York MTA birjasındakı elektron hərraz zamanı VTI markalı neftin bir bareli 6,63 ABŞ dolları bağlaşaraq 26,94 ABŞ dollarına satılıb. Bir qədər sonra isə adı çəkilən markalara aid neft müvafiq olaraq 28,9 və 25,27 ABŞ dollarına qədər ucuzlaşıb. Səudiyyə Ərəbistanı hökuməti neft bazarında tarazlığı bərpa etmək üçün yeni razılaşmaya dair müzakirə aparmaq üçün OPEC Plus formatında təcili görüş keçirmək təşəbbüsünü irəli sürüb. ABŞ prezidenti Donald Trump da Twitterdəki hesabından gündəlik neft hasilatının 15 milyon barel azala biləcəyini yazıb. Halbuki daha əvvəl Səudiyyə Ərəbistanı və Rusiyadan hasilatı gündəlik 10 milyon barel azaltmağı gözlədiyini açıqlamışdı.